Qarabağ sanki kasıb oğlandı, Çempion Liqasında varlı qızı. Kasıb oğlan varlı qıza aşiq olur. Varlı qız onunla cəmi bir dəfə görüşə çıxır. Sonra ha illah eləyirsə, cəhd eləyirsə, ona yox cavabı verir. Bax, belə sanki bir hasar var, divar var. Bu dəfə hasar Dinamo Zagreb idi. Bundan əvvəlki illərdə Rakov olub, Victoria Pilsen olub. Çempion Liqası hasarının o tayındadır, Qarabağda bu tayındadır. Belə xəfif bir külək də əsir. O varlı qızın saçının tellərinin qoxusu hiss edirsən burnunda. Həzz alırsan, yaşamaq istəyirsən, qovuşmaq istəyirsən, dil tökürsən, yalvarırsan, qurban olun, başına dönüm. Mən hasara adlayıb sənə gəlmək istəyirəm. Baxır-baxır deyir ki, yax, sən yerin elə, hasarın otaydı. Get Avropa Liqasında qal, illərdə oradasan. Belə baxırsan, nəsə demək istəyirsən, heç də deyə bilmirsən. Qız çevrilib gedir, arxasıca Vahid Əzizin yaxşı bir şeiri var. Bircə dəfə öpə bildim telindən, bircə dəfə can eşitdim dilindən, bir röyada tapacaqdım, tutacaqdım əlindən, çağırdılar, yuxum qaçdı, ayıldıq. Mən bəlkə də elə uzaqdan sevmək daha yaxşıdır. İnsan birləşəndə, qovuşanda o təmizlik, saflıq itir sanki.